Salam hörmətli kanal izləyiciləriniz. Bugün biz sizə Masazır qəsəbəsində yeni bir ev təqdim edirik. Qarşısında belə bir həyəti var. 3 otaqdan ibarətdir, geniş həyəti var. Ev özü üçün tikilmiş evdir, yaşayış olub evdə. Satışa görə təmir olunub, satışa çıxıb. Baxın, belə bir evdir. Ev 3 otaq, təmirli, kubçalı, bütün kommunal xətləri var. Və daxil olduq evə döşəməsi laminatdır, bura dəhlizidir. Dəhlizin sağ tərəfində mətbəx. Mətbəx məbiri evin içində qalır, plastik pəncərələr. Qiymətlər çox münasibdir. Ev böyük evdir. Ev böyük evdir. Və mən sizi otaqlarla tanış edirəm. Otaqların biri. Burada sanitar qovşağı yerləşir. Digər bir otaq. Hazır təmir olunub, təzə çıxıb təmirdən. Əvvəl yaşayış olub. Və digər üçüncü otağı sizə göstərirəm. Uşaq otağıdır bu. Biraz nisbətən balacadır, digər otaqlar iridir. Burada geniş dəhlizi var. Təmirli hamam tualeti var. Yəni, yaşayış olub əvvəllər, təmir eləyiblər, satırlar. Deməli, bu evin qiyməti 42 min manatdır. Nəqdi pula satılır, nisiyə verilmir, kreditə verilmir, kupçası var. Yəni, bu evi almaq istəyənlər 055-370-375-25 sayılı telefonla əlaqə saxlayıb ətraflı məlumat ala bilərlər. Yeni videomuzu izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.